Az Petrol şirketine mehsus motellerde hem iş adamları hem de ailevi istirahat etme isteyenler için birçok istirahat növü nezarda tutulup, aileli konaklarımız ve iş adamları asude vaxtlarını motellerimizin müxtelif ve müasir idman avadanlıqları ile təchiz olunmuş idman ve oyun zallarında keçirə bilər. 18 otaqlı olmaq şartıyla 36 nəfər müştərini kabul edə bilir. Moteldə bir lüks otaq, 17 yarım lüks otaq var. Moteldə qalan müştərilər üçün aşağıdakı xidmətlər pulsuzdur. Səhər yeməyi, internet, Wi-Fi, bilyard, stolüstü tennis, idman zalı. Yolunuzu Azpetrolun Kürdəmir Motelindən salın. Xidmətlərimizdən yararlanın. Bizdən məmnun qalacaqsınız. Bundan əlavə Azpetrol şirkətinə məxsus Qusar, Balakən, Şəki, Mingəçevir, Gəncə, Qazax və Beyləqan şəhər və rayonlarında motellərimiz fəaliyyət göstərməkdədir. Azpetrol daim inkişafa doğru.